Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Sentyabrın 23-ü saat 19:30-dan saat 23:40-da Ermənistan Silahlı Qüvvələrinin bölmələri Basarkeçər rayonunun yuxarı Şorça və Germuk yaşayış məntəqələri istiqamətindəki mövqelərindən Azərbaycan ordusunun Kəlbəcər rayonunun İstusu və Zəylik yaşayış məntəqələri istiqamətində yerləşən mövqelərini müxtəlif çaplı atıcı silahlardan fasilələrlə atəşə tutub. Bu barədə son xəbər Azərbaycan Müdafiə Nazirliyinin mətbuat xidmətindən bildirilib. Atəş nəticəsində Azərbaycan ordusunun hərbi qulluqçuları Əmənullayev Rəşad Ağacanoğlu, Rəhimzadə Ruhid Oktayoğlu və Cavadov Rəvan Şəmistanoğlu yaralanıb. Yaralı hərbi qulluqçularımıza dərhal ilkin tibbi yardım göstərilib. Onların həyatı üçün heç bir təhlükə yoxdur. Azərbaycan ordusunun qeyd olunan istiqamətlərində dislokasiya olunan bölmələri tərəfindən adekvat cavab tədbirləri görülüb. Bildirilir ki, baş vermiş insidentə görə bütün məsuliyyət vəziyyəti məqsəd yönlü şəkildə gərginləşdirməyə çalışan Ermənistanın hərbi siyasi rəhbərliyinin üzərinə düşür.